Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva paytaxtın Yasamal rayonundaki Vagif Mustafazadə adına 2 nömrəli Uşaq İncəsənət Məktəbinin əsaslı təmirdən sonra açılışında iştirak ediblər. Əsaslı təmirdən sonra binada yaradılan şəraitlə tanış olarkən dövlət başçısı ve birinci xanıma məlumat verilib ki, bina 2020-ci ildə Heydər Əliyev fondu tərəfindən əsaslı təmir olunub, hazırda məktəbdə fortepiyanina, skripka, gitara, klarnet, saksafon, vokal, xanəndə, tar, kəmança, qarmon, nağara, rəssam, xoreografiya, nəzəriyyə və tədris köməkçi fənləri ixtisasları üzrə 385 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 78 müəllim məşğul olur. Məktəbin bütün tədris otaqları əyani vəsaitlərlə təmin olunub.